İmam Hüseyin əleyhissalam aşura axşamı şamı söndürdü. Şamı söndürdü. Dedi kim getmək istəyir getsin. Niyə şamı söndürdü? Niyə şamı söndürdü? Çünki şam işığında birdən gözü gözümə sataşar, utanar getməz. Amma könlündə razıdır, şəhid olmağa hazırdır. Qoy elələri qalmasın. Utanmasın, xəcalət çəkməsin. Qaranlıqda gedənlər getsin. Ağa bir anlıq şamı söndürdü, söndürdü bir müddət, söndürdürdü, əmr elədi, söndürdülər şamı, bir müddətdən sonra ağa dedi yandırın. Yandırdılar, ağa gördü 72 nəfər qalıb, yəni əli silah tuta bilən 72 nəfər qalıb. Qalanları qadınlardı, körpələrdi, uşaqlardı, 20 körpə olub, yəni az yaşlı uşaq olub Kərbalada, 20 az yaşlı uşaq. Görür, bunlar qaldılar ancaq, 72 nəfərdir. İndi 72 nəfər, qarşı tərəfin sayı 30 min qoşun. 30 min qoşun, 72 nəfər. Hamı bilir ki, sabahları şəhid olacaq. Zeynül Abidin əleyhissalam deyir ki, aşura axşamı, Kərbalada qalanlar, o 72 nəfər, bir dəstə, bir küncdə, bir səhranın bir tərəfində namaz qılır. Bir tərəfdə zikr edirlər. Bir tərəfdə tövbə edirlər, bir tərəfdə Allaha dua edirlər. Axırıncı gecədir, yəni mən də bilsəm ki, axırıncı gecəmdir, bütün gecəmi bu cür keçirdərəm. Və hətta bir tarixdə var ki, o bal arısı ki, pöhrə verər, görmüsünüz. Bal arısı pöhrə verər, necə o səs gələr bal arılarından. Deyir, tarixdə yazır ki, Kərbəla meydanı, İmam Hüseynin qoşunu o bal arısına bənziyirdi aşur axşamı. Kimi nalə çəkir, kimi fəryad edir, kimi dua edir, kimi istiğfar tövbə edir, kimisi namaz qılır, kimisi Quran oxuyur, kimisi İmam Hüseyn əleyhissalam da çox cəsarətlə, izzətlə, əyilməz, yenilməz bir-bir xeymələrə baş çəkir, uşaqlara, qadınlara baş çəkir. İmam Zeynəbdin ağa deyir ki, bir neçə cavan baxdılar İmam Hüseynin bu izzətinə, biri obrinə göstərdi, dedi ki, Unzuru iləl Hüseyin, la yubalil mod. Dedi İmam Hüseynə bax, heç ölüm üçün narahat deyil. Ərəbcə la yubalil mod, yəni heç ölüm üçün narahat deyil. Yəni heç, sanki sabahları şəhid olan bu deyil. Bu izzətlə gedir, baş çəkir xeymələrə, yoxlayır xeymələri. İmam Hüseyin Zeynül Abdin ağa deyir ki, dördüncü imam atam Hüseyin bu sözü eşitdi. Döndü onlara tərəf. Dedi, bəla, inni la ubalil mor. Dedi, bəli, mən ölüm üçün narahat deyirəm. Mən mautu illəl qantara. Ölüm körpüdən başqa bir şey deyil. Ölüm, ölümə yeni bir tərif verdi, yeni bir mahiyyət verdi, əhəmiyyət verdi. Həmən gecə İmam Hüseyin əleyhissalam. Dedi, ölüm bir körpüdür. Necə ki, körpü insanı çayın bir sahilindən, obri sahilinə keçirmək üçün bir vasitədir. Ölüm də bizi bir varlıq aləmindən digər bir varlıq aləminə keçməkdən ötürü bir vasitədir. Bu da ölüm. Ölüm körpüdür. Min nəşətin ilə nəşətin uxra. Ölüm bizi bir yaranışdan digər bir yaranışa, bir varlıq aləmindən digər bir varlıq aləminə keçirdi. Bir dünyadan digər bir dünyaya keçirdi. Bu da ölüm. Niyə narahat olmalıyam? Bax, bu yəqin. Bu qeybə inan. Ki, tapdı Kərbalada, tapdı. İkinci sima hansıydı? Bəqərə surəsində. Namaz qılarlar. Gəl Kərbalaya bax. Aşura axşamı İmam Hüseyn əleyhissalam Kərbalaya çatıb Məhərrəm ayının ikisi. Hicrətin 61-ci ilində. Aşura açan oldu Məhərrəmin 10-u. İkisində Kərbalada Hürrün qoşunu İmam Hüseynin qarşısını kəsdi. Birinci min əskərlə. Sonra əskərlər cəm oldu, 30 min toplandı. Amma düz Məhərrəmin 10-una qədər, yəni Məhərrəmin 10-cu gecəsinə qədər 9 gün danışıqlar oldu. Ömər ibn Səd xəbər göndərdi, Hüseyin bəyyət elə, dedim, mən bəyyət eləməyəcəm Yezidə və s. Bu cür söhbətlər oldu. Məhərrəmin 9-u İbn-i Ziyad o zamanda Kufənin valisi idi. İndiki dilləndüsü Kufənin meri. Yezid xəlifə idi. Bütöv, İslam aləminin
İbn-i Ziyad isə Kufənin valisi idi icra kimi. İbn-i Ziyad Şümrə, Şümr ibn-i Zilcövşənə, Şümrü tanıyırsınız da, İmam Hüseynin başını kəsən. Şümrə bir məktub verdi və ona 1000 əskər də verdi, dedi, get bunu çatdır Ömər bin Sədə məktubu. Şümr gəldi, Məhərrəmin 9-u, yəni 10-cu gecə, aşur, sabah aşur olacaq, gəldi çatdı Kərbalıya. Bu bütün tarixlərdə bu cür yazılır. Verdi Ömər bin Sədə İbn-i Ziyadın məktubun, İbn-i Ziyad açdı məktubu, gördü məktubda yazılıb, Kufənin valisi Ömər İbn-i Ziyaddan Ömər bin Sədə məktub. Mən səni Kərbəlaya Hüseynlə danışıq üçün göndərməmişəm. Bu məktub sənə çatan kimi, dərhal, ya Hüseyni əli qolu bağlı mənim hüzuruma gətirirsən, yaxud da onu ən ağır şəkildə öldürürsən. Əgər bu işi bacarmasın, onda sərgərdəliyi, rəhbərliyi verginə Şümrə, tapşır Şümrə. Ömər ibn Səd oxudu məktubu, dedi da, mən bu qədər əziyyəti çəkmişəm, Şümrə niyə verim rəhbərliyi, elə özüm başlayaram. Dedi, döyüş şeypurlarım çalın. Döyüş şeypurlarım çalanda İmam Hüseyn səsi eşitdi. O vəfalı qardaşına, o qeyrətli qardaşına Həzrət Əbəlxəzə, Həzrət Abbasa dedi ki, qardaş, get bax, gör bu səs nədir? O gəldi, qoşunla qoşun arasında məsafə olur da. Həzrət Əbəlxəz gəldi biraz yaxına, uza səsi ilə çağırdı ki, ağam Hüseyn deyir ki, bu nə səs? Dedilər, döyüşə başlayır. Əmir gəlib İbn-i Ziyaddan ki, dərhal döyüşə başlar. Aşura gecəsi. Həzrət Əbəlfəz qayıtdı İmam Hüseynə bu sözü dedi. Dedi, ağacan, döyüşə başlayırlar, döyüş əmri verirlər. İmam Hüseyn Həzrət Əbəlfəzə dedi ki, qardaşım, get onlara denən, ağanın öz ağzından çıxan söz mübarək dodaqlarından. Get onlara denən, bir gecə də məhlət versinlər. Çünki Hüseyn namazı çox istəyir. Hüseyn namazdan doymuyor. Bir gecəni də Allaha ibadətlə keçirdi. Allaha razını yazdım keçirdi. Sabah döyüşürdü. Həzrət Əbəlfəz gəldi dedi və ona görə döyüş Aşura günü səhər oldu. Başladı. Bu ikinci sima, namaz. Allah yolunda xərcləmək, üçüncü sifət. İmam Hüseyndən nə qədər misal, bilim bayaq çəkdi. Və İmam Hüseynin Allah yolunda fədakarlığı nəinki bir mal vermək fəqirə. Bilirsiniz, İmam Hüseyn Kərbəlada aşura axşamı necə xidmət elədi insanlara? Bilirsiniz, qoy deyim, Nafi İbni Hilal bunu nəql eləyir. Bir aşura axşamı gecənin o qaranlığında gördüm ki, ağam İmam Hüseyn çıxdı öz xeyməsindən, getdi xeymələrin arxasına tərəf. Mən də düşdüm onun dalınca, yavaş-yavaş, dedim, ağa hara gedir, mən ağamı qoya bilmərəm, axı bu gecənin qaranlığında tək, tənha. Mən də gedirəm ağanın yavaş-yavaş ardınca, gördüm, ağa gəldi xeymələrin arxasında dayandı, əyilir yerdən nəsə götürür. Deyir, görürəm ağanın əyilməyini, amma nə götürməyini görə bilmirəm, çünki qaranlıqdır. Bir az da yaxınlaşanda İmam Hüseyn ayaq səslərimi eşitdi. Dedi, Nafi, yenə sənsən, yəni bundan bilinir ki, Nafi ayrılmır, qurban olaram Nafinin qeyrətinə, ayrılmır ağasından, ayrılmır. Dedi, Nafi, yenə sənsən, dedim, mənəm ağa. Dedi, gəl yaxına. Gəldim, dedim, ağa, sənə qurban olaram, nədir bu? Canım canım və fədə olsun, neynirsən bu çöldə? Ağa dedi ki, bu çöldə mən tikanları yığıram. Dedim, ağa, tikan yığmaq nəyə lazım? Tikanı səhradan iki şey üçün yığardılar, iki səbəbə. Birin dəvələrə yedizdirərdilər, bir səbəbdə gecə soyuq olanda yandırardılar. Adət belə idi o vaxt ərəblər. Ağa, sabah ki, biz şəhid oladığı yerinə dəvələrə yemirməyə ehtiyac var. Ağa, neynirsən bu tikanları yığırsan? Ağa dedi ki, çünki sabahları mən olmayandan sonra o balaca qızların, o gəlinlər, o qadınlar, dağılışarlar bu səhraya, səpələnərlər, istəmirəm onların ayağına tikan baxsın. İstəmirəm Zeynəbin ayağına tikan baxsın, istəmirəm Rübəyyənin ayağına tikan baxsın. Bu, İmam Hüseyn bunu təqdim edir insanlığa. Bunu təqdim edir, nəinki dünyaya.
bu xidmət eləyib. Bu cür qulluq eləyib, bu cür xidmət eləyib. Deməli, xülasa, bütün insani keyfiyyətlər, dəyərlər Kərbəlada özünü tapır, özünü cəmləyib. Ona görə, əziz qardaşlar, Kərbəla məktəbinə biz bu cür tərif verdik ki, Kərbəla insanın qiymətini ona bildirir. Kərbəlasız insanın dəyəri yoxdur, insanın qiyməti yoxdur, insanın ölçüsü yoxdur. İnsan elə bilir ki, yenə bayaq dediyim kimi sözümün əvvəlində, ancaq bu dünya həyatını yaşayıb keçəcək, gedəcək. 3 günlük dünyadır, 5 günlük dünyadır, gəlib keçəcək. Hə? Belə deyirlərsə, belə deyir də, şeytan və şeytanın quyruqları belə deyir. 5 günlük dünyadır. Ağaların bir alimlərin biri gözəl söz dedi. Dedi, ey dünyaya 5 günlük deyən, 4 günü gedib, ha, bir günü qalıb. Bir günü qalıb. Heç olmasa bu bir gündə həya ilə, heç olmasa bu bir gündə Allahıma tərəf qayıb, heç olmasa bu bir gündə bu Qurana bir dəfə ləbbeyk dinən, heç olmasa bu bir gündə bir dəfə Peyğəmbərə və zamanın imamına ləbbeyk dinən, bir ömür yaşa, heç olmasa bir ömürdə bir dəfə sevindir zamanın imamı. Peyğəmbəri sevindir, Allahı sevindir, onları razısa, elə heç olmasa bir dəfə. Budur, Kərbəlasız Yezidün, Yezidlər də kef eləyir, Kərbəlasız. Yezidlər biz niyə deyirik? Əslində Yezid bir dənə adam olub, bir dənə adamın adıdır. Yezid. Amma ondan sonra görürsünüz, deyirlər Yezidlər, həmişə belə deyirlər. Çünki o zamanda bir dənə idi, sonra bir dənə olmadı. Kim onun fikri ilə yaşadı? Necə ki, kim Peyğəmbər və Ali Peyğəmbərin rənginə boyana, onlara bənziyə, kim də Yezidin rənginə boyansa, olur Yezidi. Bəli, bu cür. Ona görə deyirlər Yezidlər, daha demirlər Yezid, Yezidlər. Ona görə. Amma İmam Hüseyin əleyhissalam o Yezidlərin arzusunu ürəyində qoydu Kərbəla məktəbi. Göstərdi xeyir. Siz, indi biri deyər ki, İmam Hüseyin şəhid oldu. Yezid qalib oldu. Xeyir, Yezid qalib olmadı. Yezid qalib olmadı. Bu suala İmam Zeynulabdin ağa cavab verdi əsirlikdə olanda. Ağamız Zeynulabdin əleyhissalam əsirlikdə idi. Əsirlikdə olanda Şamda, Yezidin sarayında bir kişi gəldi, Şamlı kişi. İmam Zeynulabdin ağaya dedi ki, mən il qalib. Qalib kim oldu Kərbəlada? Kim qalib gəldi? Hə, istəyir ki, dördüncü imama desin ki, yəni sənin atın şəhid oldu, da nə oldu, nə əlinə keçdi? Kim qalib gəldi? İmam Zeynulabdin ağa deyəndə, ağa, imamın hikməti bax bundadır, böyülüyü bundadır. Demədi, atam qalib gəldi. Yox, yox, yox. Dedi, intazir vaqta səlah. İzadə xələ vaqtu salah, qum fəəzzin fəəqim, fəsəlli, soffə tə'rif, mənil qalib. Dedi, biraz gözdə yenə namazın vaxtı daxil olsun. Elə ki, namazın vaxtı daxil oldu, durub azan ki deyəcəksən, iqamə ki deyəcəksən, namaz qılacaqsan, onda biləcəksən kimdir qalib. Yəni, qalib gəlmək, öldürmək deməkdir. Məqlub olmaq, öldürülmək deməkdir. Qalib olmaq, arzuvun, hədəfivun, amalıvun həyata keçməsidir. Əgər mənim atam Hüseyn dinin yaşamağı üçün amalı dini yaşatmaqdırsa, hədəfi dini yaşatmaqdırsa və bu günləri sən Şamlı kişi namaz qılırsansa, deməli İmam Hüseyndir qalib. Bilsün də bilməsün də, qəbul eləsən də eləməsən də. Tanısam da, tanımasam da. Bizim bir ustadımız var, xanım Rüqəyyənin, məhcidinin, hərəminin, ziyaratgahının imam cüməsidir. Ərəbdir, Şeyx Nəbil Əlbabi, Allah isə eləsin, bütün ustadlarımızı. O Şeyx Nəbil Əlbabinin o Dəməşq Dövlət Universitində də dərs verirdi, Ərəb ədəbiyyatında. Dedi, mən bir gün hüquq tələbələrinə, universitetdə, auditoriyada, mühazirə və leksiya eləyəndə onlara dedim ki, siz bu günləri universitetdə oxuyursunuzsa, siz İmam Hüseynə qoydursunuz. Dedilər ki, bu universitetin İmam Hüseynlə nə əlaqəsi var? Bəli.
Çünkü İmam Hüseyin Aleyhisselam olmasaydı bu günleri ne din, ne ilim, ne iman, ne İslam kalmayacaktı. Kalmayacaktı. Bir milletin ki, bir halkın ki, bir ümmetin ki halifesi Yezid olar. Kanun vericisi Yezid olar. Hükümleri Yezid verir. Bir peygamber sahabası var. Deyir, mən nə vaxtı Yezidlə bayra çıxanda bir yerdə. Qorxardım ki, indi Allah göydən od yağar, yağdırar, bayaq yağdırar. Qorxardım. Qorxa-qorxa gedərdim. Dedilər, niyə, nə üçün? Yezid hansı cinayət eləmişdi ki? Dedi, Yezid hələ İmam Hüseynin şəhid olması bir yana qalsın. Hələ Mədinə şəhərini viran edib, o bir yana qalsın. Kəbəni mancanaqlarla dağıtdırıb, o bir yana qalsın. Yezid məhrəm, naməhrəm bilmir. Yezid bilmirdi məhrəm nədir, naməhrəm nədir. Başa düşdürdü nə demək istəyirəm, daha aydındır izah eləm. Ehtiyac yoxdur yəni. Yezid bilmirdi məhrəm, naməhrəm. Yezid üçün namus, qeyrət məhkumu yox idi. Onun dəftərində, onun kitabında. Yox idi elə sözlər. Belə bir insan gəlir, müsəlmanlar üçün olub qanun verici. Müsəlmanların dünyası və ahirəti onun əlindədir. Elm olardı. Hüquq olardı, haqq qalardı, din qalardı, iman qalardı, İslam qalardı. Bir də ki, axırıncı sözü deyirəm, qutardım. İmam Hüseynin Kərbalasını bizə və insanlığa, bəşəriyyətə verdiyi ən böyük fayda, verdiyi ən böyük xeyir odur ki, İmam Hüseyn əleyhissalam bizə başa saldı ki, Allah dinindən ötürü, Ali və uca məqsəd amaldan ötürü, hədəfdən ötürü ölməyə dəyər. Bunu bizə öyrətdi. Və bunu icra da elədi. Həyata da keçirdi. Və ona görə Yezid İmam Hüseyni şəhid eləyəndən sonra 2 il. 2 ildən sonra heç bilinmədi. Getdi Nar-ı Nirana, amma necə getdi, heç o bilinmədi. Tarixdə indiyə qədər də müəmmalı olaraq qalır. 2 ildən sonra Yezid və Yezid hakimiyyəti tamamilə ləğv olundu. Bax, budur Kərbəla məktəbi. Bunu verib bizə, insanlığa, bəşəriyyətə İmam Hüseyn əleyhissalamın Kərbəlası. Amma bu Ərbəyin məsələsində mən dünən gecə bir şeylər danışdım. Elə ki, əsirlər azad oldular, Yezidin sarayına. Bilirsiniz də, İmam Hüseyn əleyhissalamı təkcə şəhid eləmədilər. İmam Hüseyn əleyhissalamın o bəziləri qoybun da deyim, o bəziləri indi bu axır zamanlarda bu Muxtarnamə filmi ki yayılır, çoxları bu sualı verir ki, Muxtar, bəziləri deyir ki, gör Muxtar çox ağır cəza verib, İslamdan kənara çıxıb, şəriətdən kənara çıxıb, düz eləməyib. Yox, qardaş, heç belə bir şey yoxdur. Gör İslamda biz, kim sənə bir zərbə vurdu, sən də bir zərbə vurmalısan. Bəli, bu İslamda var. Kim sənə bir zərbə vursa, ona bir zərbə vurasan. Amma İmam Hüseynə bir zərbə vurdular. İmam Hüseynə bir zərbə vurdular. Bilirsiniz İmam Hüseyn necə şəhid olub? Bilirsiniz? Qulaq asın, mən deyim sizə İmam Hüseyn necə şəhid olub. İmam Hüseynin qardaşı Əbəlfəzid necə doğradılar tikə-tikə, onu demirəm hələ. Oğlu Əli Əkbəri elə doğradılar ki, çağırdı ki, ey cavanlar, bütün şəhidləri İmam Hüseyn özü götürürdü, tək qucağına gətirirdi xeymiyə. Əli Əkbəri elə doğramışdılar ki, onu İmam Hüseyn gətirə bilmədi. Cavanları çağırdı ki, bir dənə əba gətirin, qoyaq Əli Əkbərin tikələrin əbaya aparaq xeymiyə. Və elə də gətirdilər. Həzrəti Qasımın qəbri olmadı, atlar ayağı altında tikələndi. 6 aylıq körpəsin qucağında, əlləri üstə oxladılar. Özü də elə oxladı Hərmələ ki, bu Muxtar elə qiyam eləyəndə 5 il sonra, Kərbaladan 5 il sonra Hərmələni ki tutdu, dedi Hərmələ, sən mənə de görüm, sən ki bu qədər ürəyin bərkdir, qəsavətlidir, rəhm yoxdur ürəyində, de görüm ki, sənin heç olub ki bir nəfərə ürəyin yansın. Hərmələ dedi ki, Muxtar, bilirəm məni öldürəcəksən, amma gə düzün deyəcəm sənə. Mən Kərbalada Əbəlfəzin sağ gözünə oxu mən vurdum. Zərrə qədər ürəyim yanmadı. İmam Hüseynin sinəsinə də oxu mən vurdum. Yenə ürəyim yanmadı.
Amma düzün desəm Muxtar, bir yerdə mənim də ürəyim yanıb. Soruşdular, harada yanıb ürəyin? Hərmələnin ürəyi yanır. Dedi, o vaxtı ki, o İmam Hüseynin qucağında 6 aylıq körpəni oxladı, o körpə qundağdan əllərin çıxartdı, balaca əllərin doladı atası Hüseynin boynuna. İmam Hüseyn də dodaqların qoydu o 6 aylıq körpənin susuz dodaqlarına. Onda mənim də ürəyim yandı. İndi İmam Hüseynin öz şəhid, necə şəhid olması, özünün necə şəhid olmasını deyim sizə. İmam Hüseyn əleyhissalam nə qədər yara aldı, ta zəifləyənə qədər, ondan daha işim yoxdur. Bir tarix deyir ki, 70 yara olub, bir tarix deyir 300 yara olub, bir tarix hətta deyir ki, 1000-dən yuxarı yara olub, böyük və balaca bədənində. Daş yarası, xəndər yarası, ox yarası, nizə yarası və s. Onlarla işim yox. Ağa daha taqətsiz oldu, oturdu diz üstə İmam Hüseyn əleyhissalam. O, bayaq dediyim hərmələ ağanın sinəsini oxuburdu. Ağa öz sinəsinin, özə tarix belə də yazır, deyir, sinəsinə elə oxu vurdu ki, sinəsindən dəydi, ox kürəyindən çıxdı. Ağa öz ovcum doldurdu qanı ilə, öz qanı ilə, birin göyə atdı, dedi, ilahi, şahid ol. İkinci ovcum doldurdu, öz üzünə çəkdi. Dedi, cəddim Peyğəmbərlə belə görüşəcəm, ümmətindən ona şikayət edəcəm. Hələ o vəziyyətdə də tarix Təbəriyə qədər bunu yazıb. Deyir, İmam Hüseyni o qədər daşla vurdular ki, ağa yıxıldı. Və bir neçə dəqiqə ağa o cürdə uzanaraq qaldı. Azca nəfəsi gedir, gəlir. Heç kəs cürət cəsarət eləmir, gəlsin. Və həmən anda deyirlər ki, Həzrəti Zeynəb qaça-qaça gəldi. Bacısı baxırdı da, həllin üstündə, o hündür təbərin üstündə. Qaça-qaça gəldi. Baxdı qardaşına, indi təsəvvür elə bir bacı öz qardaşını belə görə, amma yaddan çıxarma. Zeynəb kimi bacı, Hüseyn kimi qardaş, onu da yaddan çıxarma. Gəldi, dayandı, dedi, əntər Hüseyn, Hüseyn sənsən. Bilirik, Hüseyn odur. Yəni, demək istəyir ki, axı, Peyğəmbərin sinəsi üstə böyüyən, Zəhranın sinəsi üstə böyüyən, əlinin dizi üstündə böyüyən Hüseyn bu şəkildə dördə. Dedi, əəntər Hüseyin, sənsən Hüseyin, əəntər əcana, əəntər həmana, bizim ümidimiz olan Hüseyin sənsən, bizi qoruyan, bizim himayətimiz olan Hüseyin sənsən. Qardaşının o uzanmasına razı olmadı, oturdu Həzrəti Zeynəb, İmam Hüseynin arxa tərəfində, İmam Hüseyni qaldırdı, özü əyləşdi, İmam Hüseynin kürəyin dayadı öz sinəsinə, arxadan bu cür qıcaqlayıb qardaşı. O anda deyir, bir də Həzrəti Zeynəb gördü ki, arxadan şümür qırmacla vurur Həzrəti Zeynəbi. Həzrəti Zeynəbi qırmacla vurdu. Həzrəti Zeynəb dedi ki, zalim, məni öldürsün də qardaşımı buraxmayacaq. Zorla şümür Həzrəti Zeynəbi İmam Hüseyindən araladı, gəldi, başladı ayağı ilə İmam Hüseyini döyməyə. Sonra çəkmələri ilə çıxdı İmam Hüseyinin sinəsi üstə. Baxın, görün, indi Muxtar haqlıdır, yoxsa yox. Çıxdı İmam Hüseynin sinəsi üstə çıxanda, xanım Zeynəb burada dözə bilmədi, dedi, düş sinəsi üstə, sinəsi sındırdı. Və neçə qılın zərbəsi vurdu, boğazına kəsə bilmədi. İmam Hüseyn deyir, yavaş-yavaş səsi ilə dedi ki, sən Peyğəmbər öpən yerdən kəsə bilməyəcəksən. Sən Peyğəmbər öpən yerdən kəsə bilməyəcəksən. Ondan sonra Şümür biraz da qəzəbləndi. İmam Hüseyni üzü aşağı çevirdi və 12 zərbə vurdu İmam Hüseynin boynundan başını kəsdi. Qutardılar bundan, yox. Qarət eləyənlər gəldi. Kimi İmam Hüseynin əmmaməsini götürür, aparır. Valla kişiyə bu yaraşmır. Biri əmmaməni aparır, biri köynəyi aparır, biri əbanı aparır. Biri gəldi ki, ağanın Ya Allah, kömək ol, qoy, mən bunu deyim. O, ərəblər sirval deyərlər. O da bizim kimi şalvar ərəbdə mod döyür. Onlar o ax köynəyin öz ərəb libasının altında bir nazik bir şalvar deyərlər, ona sirval deyərlər. Biz o evdə giydiyimiz bir paltara oxşar, nazik olar. Biri gəldi ki, o sirvalı çıxarsın, deyir, ağanın o başı kəsilmiş bədəni
qeyrəti və qurban ağa əlin atdı, yapışdı silvaldan ki, qoy, həyasızlıq olmasın da utanır xəcalətindən. Deyir, o zalim vurdu ağanın əlin kəsdi. Yenə çıxartmaq istədi əlindən, ağa o sol əlindən yapışdı. Vurdu, onu da kəsdi. Amma öbürü əlin kəsəndə deyir, o bir də gördü ki, qışqıra-qışqıra qaçdı Ömər ibn Sədin qoşununa tərəf, havalanıb. Dedilər, nə olub sənə? Dedim, mən ki, Hüseynin əllərin kəsəndə gördüm ki, birdən gözümə yer gör, elə bir tufan oldu. Səhranın qumu bir-birinə qarışdı. Gördüm, bir qara çadrada qadın ağlaya-ağlaya dayanıb. İmam Hüseyn də ona deyir ki, bax, anacan, gör, məni bunlar nə xala qoyur. Bununla da kifayətlənmədilər. 10 atlıya əmr elədilər ki, İmam Hüseynin cəsədinin üstündə at çapın. O 10 nəfərin adı tarixdə də var. Və onu da zinadan olub. Bu da var tarixdə, bu da yazılıb. Çünki xalazadə bunu eləməz. Dədəsinin, nənəsinin kəbini olan bunu eləyə bilməz. 10 atlı bir saat İmam Hüseynin o başsız bədəninin üstündə at çapdılar. Tarixdə var ki, İmam Hüseynin böyük balaca bütün sümükləri sındı. İndi bunu eləyən, cinayəti eləyənə biz bir qılınc vura. Allah sizi vurmuşdu. Xeyr, bir qılınc yox, 10 qılınc yox, 100 qılınc yox. Muxtar da görür ki, mən bir qılınc vururam, daha ölür. Və bəs 12 qılıncın 11-in bəs neyniyim? 12 qılınc vurub Hüseynin boynunu kəsdi. Neyinə məliyəm bəs bunu mən? Bəli, bu 11 qılıncın əvəzinə atıb 40 qazanına. Yandırıb. Bəli, doyum. Əvəzin çıxır. Allah Quranda deyir ki, sizə necə zülm olunur, o cürdə əvəzin verir. Sizə necə hücum olunur, o cürdə əvəzin verir. Amma bu məclis Ərbəyin məclisidir. Qoy ondan da bir dənə söz deyim, sonra qardaşım davam eləsin. Ərbəyində xanım Zeynəb gül əsirlikdən azad oldular. Bax, biz onun məclisinə cəm olmuşuq. Gəldilər Kərbalaya. Birinci xanım Zeynəb gəldi İmam Hüseynin qəbrinin yanına. Bəli, məlumdur, bacı qardaşın qəbrisi ağlaya, ağladı. Və sonra dedi ki, qardaş, mən Şamdan əliboş gəlməmişəm. Bacı səfərdən gələndə qardaşı üçün hədiyyə gətirər. Mən də sən üçün Şamdan hədiyyə gətirmişəm. Bunu deyəndə hamısı diqqətlə gözləyir ki, görəsən bu hədiyyə nədir? Gördülər ki, xanım Zeynəb o qara çadrasının altında İmam Hüseynin başını çıxartdı. O nizədə Şama gedən başı gətirmişəm sənə.